Salam əhəsar. Bu gün Ərəb ölkələrindən olan Bəhrein haqqında danışacağıq. Bəhrein üçün elədiyimiz bazar araşdırmalarından olan detalları sizi ilə paylaşacağam. Keçən videomuzda. Bəhrein də xəstəxanalar və qiymətləri. Bəhrein də dövlət xəstəxanaları 3 kateqoriyada xidmət verir. 1-ci, 2-ci, 3-cü kateqoriya dediyimiz 3 səyə bölünür xidmətlər. Bunlar 1-ci kateqoriyada olanlara müayinə üçün üzün vətəndaşlara ödənişsizdir. E, Hansı ki Əbu günlərdən bütün vətəndaşlar, orada hər cür tibbi xidmətə olan hər kəs yararlana bilər. 2-ci xidmətə bəzi əməliyyatlar, xəstəxanalarda yataraq keçirilən xəstəliklər daxildir. Bunlar dövlət xəstəxanalarında çox da baha deyil. 3-cü kateqoriyada isə Bəhreinlə səfərdə olanlara yararlana biləcək kateqoriyadır. Burda bu 3 üç, üç kateqoriya sıfır ödəniş xəstəxanasına aiddir. Digər özəl xəstəxanalarda bütün xidmətlər, bu xidmətlərin hamısı pulludur. Bəhreində 25-30-a yaxın dövlət xəstəxanası var. 5-10 arasında özəl xəstəxanalar var ki, bunlardan ən böyüyü Salmania Medical Kompleksidir. Bu tək Bətreynə deyil, ətraf əsraf ölkələrdə də vardır, bir çox filialları. Burda normal olaraq ölkədə yaşam standartları çox olduğundan, Bətreynədəçi bu xidmətlər də çox bahadır. Məsələn, hər hansı bir təcili yardım xidməti ən çıxı təcili yardım xidməti 80-100 dollardan başlayır. Xəstxanada yataraq keçirəcəyiniz çəhər hansı bir xəstəliyiniz olarsa, günlük 250-300 dollar ödəməyiniz lazım olacaq. Diş çəkmində isə 100-150 dollardan diş çəkmə başlayır. Kanal tədarülləri isə bizə plomb dediyimiz 350-400 dollardan daha yuxarılara qədər gedə bilər. Əgər sizdə səhiyyə sığortanız olarsa, təbii ki, bu qiymətlərin hamısını deyil, sadəcə bir qismini ödəyirsiniz, 10-20 arası olan hissəsini. Bəzi hallarda sizə keçirdiyiniz tibbi xidmətlərin heç pulu ödəmirsiniz, acil səhiyyə xidmətləriniz varsa, bəzən isə dərmanların bir qismini ödəyirsiniz. Və hətta indi şirkətlər işçilər tibbi sığortla haqqında məlumat verir. Bəlkə indi şirkətlər işçiləri özəl tibbi sığort etmə məcburiyyətində deyil. Bunun isə Səudiyyə Ərəbistanında şirkətlər məcburdur işçiləri özəl səhiyyə sığortu təşkiləsin, yoxsa o quruma və işləmə icazəsi verilmir. Və hətta indi yaşayanlar hamısı bəzən də işləmir. Bəziləri qonşu ölkələrdə, məsələn, Səudiyyə Ərəbistanında çalışır, amma Bəhrein də azadlıq daha çox olduğu üçün Bəhrein də yaşayır. Bəzəl tipis qortallar 2 yerə bölünür. 2 növ var. Lokal tipis qortallar və international tipis qortallar. Lokal olan qortallar sizin hansı ölkədəsinizsə, oranın çərçivəsini alır. Bəhrein də sizə Bəhrein və Səudiyyə Ərəbistanında sizə sadəcə Səudiyyə Ərəbistanında sizə qədimə göstərir. International dediyimiz tipis qortallar isə ətraf ölkələrdən daha çox ora çalışan insanlara gəldiyindən və Bir çox ölkələrdə bunlar olur. Məsələn, international tıbbi sığortanız varsa, siz bu nolanı standart Pakistanda, on anda Səudiyyə Ərəbistanında, Birləşmiş Ərəb Əmirliyi yəni Qətərdə və digər Küveyt və digər ölkələrdə yarlana bilərsiniz. Amma ordakı sizin sığortanızın fəaliyyət göstərdiyi xəstəhanələrdə bu növdən yararlana bilərsiniz. Updatelər burada biraz fərqlidir. Bizdə olduğu kimi, plansın ümumi bir lobosu bizdə yazıldığı kimi A yaşıl lovo məsələsi belə bir şey yoxdur. Hər aptek öz lovosu fərqli, bəzisində qırmızıdır, bəzisində çəhrayıdır, bəzisində qaradır. Bütün avm-lərdə apteklər vardır. Sadə dərmanlar isə bütün supermarketlərdə, Carrefour-lu və ticarət yerlərində sa satılır. Hansı ki, bu soyuqdəymə üçün olan dərmanlardır və yoxda ki, digər bint və yoxda ki, sadə tibbi ləvazimatlardır. Bunları bütün supermarketlərdən halda edə bilərsiniz. Burada ölkə xaricindən ölkəyə gələrkən psixoloji dərmanları, psixotərkibli dərmanların gətirilməsi problem olur. Bunlar için sizin yanınızda reseptiniz olmalıdır. Əgər hansısa həkimə gedəcəksinizsə, Facebook qrupunu yazı da Bunlar arasında Mom Isperlin, Mom Isperlin Class Fit kimi Facebook grupları ve digər bir çox yazarak yazaraq keçən səhifə haqqında məlumat ala bilərsiniz. Bəlkə yaşam və bəzi qeydlərini nəzərə çatdırın. Bəzi intə turistən gedə biləcəyi yerlər qəhvəli rəngli tabelərdə göstərilir. Bura otellər, AVN-lər və hətta ki hər hansı istirahət mərkəzləri aiddir. Burada gedə biləcəyiniz ən məşhur olan 405-100 yaşı olağan yaşama ağacı deyən bir ağac var səhranın ortasında. Bu ağacın yaşıl qalmasının səbəbi isə köklərinin da dərinə gedərək orada su var tapmasıdır. Turistlər ölkədə rahat gəzərək dolaşa bilər. Bəzi lokal insanların yaşadığı yerlərdən qıraqlarda turistlər çox sərbəst geyinib, çox sərbəstə gəzə bilirlər. Dövlət bulaqlarında Yə, qadınların maya geyinməsinə icazə yoxdur, amma xüsusi plajlarda bu tam sərbəsdir. Gündüzlərində havalar 50-60 dərəcəyə qədər qaptdığı üçün insanlar e, günorta vaxtı heç bir fəaliyyətdə olmurlar, hər hansı bir aktivliyə qoşulmurlar, amma axşamlar isə çıxaraq e, ən çox AVM-lərə gedirlər. Böyük AVM-lər var, digərləri böyük ölkələrində olduğu kimi. Orda bağçə stilirlər və hətta ki yürüş eləyirlər. Körfəz ölkələri arasında bəzi 3 neft çıxarılan ölkədir. Buna baxmayaraq, baxmayaraq Bakı'nı da o qədər də neft hasilatı olmadığından, Bakı'ndakı olan neft işləmə zavodları əsasən Saydər Ərəbistan'dan gələn ə, neftləri işləyir, ə, onları benzina dönüştürür. Onun gördüyü də uzunluğu yüzlərlə kilometr olan borular görə bilərsiniz. Yol kənarlarında benzinin yol kənarlarında neft çıxarmaq qurğularının çox olduğu üçün ana yollarda yolun kənarında saxlamağa icazə yoxdur. Onun gördüyü ana yollarda yol kənarlarında heç bir mağaza və hətta ki Nəsə ala biləcəyiniz heç bir ə, obyekt görməyəcəksiniz. Bəs indi spitliklər sərbəstdir. Bəzi restoranlarda, otellərdə, getdiyiniz yerlərdə içkilər sərbəst içə bilərsiniz. Amma bunları alıb evə aparmaq istəyirsinizsə, oradan deyil. Bəlkə indi təyin olunmuş, Vəsayinin paytaxtında təyin olunmuş ə, mağazadan gəlib almağınız lazımdır. Bu da böyük bir mağazadır. Hansı ki, şey, eşidən baxanda heç mağaza oxşar mür. Çünki orda içki satıldığından eşidən cəlb eləməsin deyə bildiyiniz depo kimi bir yerə oxşayır. İnsanlar və ən çox da xarici turistlər gələrək burdan istiqyal olunurlar, amma qiymət olaraq çox bahadır. Burdan tək e, turistlər deyil, eyniylə də ətraf ölkələrdən, xüsusilə Ərəbistandan da insanlar gəlir, burdan istiqyal olub aparılır. Çünki Ərəbistanda bu yem çatışı qadağan olduğu üçün insanlar gəlib bəhrəindən istiqal olaraq Ərəbistanı aparılır. Bəhrəində yaşarsanız, çox şümancı maşın almaq məcburiyyətində qalacaqsınız. Çünki Hazırda nəqliyyat orada da dəyişə çəf etməyib. Maşın nömrələri 6 xanalı olur. Maşın nömrələrinin xanası azaldıqca, 5, 4, 3, 2 xanaya düşlükcə maşın nömrələrinin qiymətləri çoxalır və ıı, bu şəhərdəki insanlar biraz bu şeylərə daha çox önəm verdiyi üçün artıq 2 rəqəmli, 1 rəqəmli maşınlar gördükdə bunlar kraliyet ailələrinə aid olan maşınlar olur. Bürokrati çox ağır işləyir bəyəndə. Hər hansı bir sənəd çıxınız olacaqsa, bu uzun çəkəcək. Şəhərin mərkəzində bir çox ölkələrdə olduğu kimi ə, ən çox zəngin insanlar yaşayır. Burada bulvar dediyimiz ə, yerlərdə demək olar ki kraliyet ailəsinə aid olan villalar və Bəhreynin lokal milyarderləri, milyonçuları aid olan villalar yerləşir. Bütün videonuzda bu qədər. Sağ olun, özünüzə yaxşı baxın.